Xoş gördük, Lider Magazinin daimi izləyiciləri. Bugündən etibarən mən Dəniz məşhurların bir günü necə keçirdiyini çəkib sizə göstərəcəyim. Bugünkü qonağımın kim olmağını bilmək istəyirsə, biraz səbirli olun. Necə deyərlər, bax, balaca boyu var, dan dolusuca toyu var. Beş barmağının beşində də məharət var. Məsəl üçün, həm aktrisadır, həm aparıcıdır, həm müğənnidir. Kim olduğunu bilmək istəyirsinizsə, ekranlara biraz yaxın əyləşin. İçəridən musiqi səsi gəlir. Nuray və müəlliməsi içəridədir. Görək Nurayın bugünkü günü necə keçir. İlhamə müəllimə, siz Nuraya neçə yaşından dərs deyirsiniz? Biz Nurayla, Nuray 3 yaşı olandan tanışıq. Nuray artıq bir-bir adına ixtisas musiqi məktəbinin 3-cü sinif şagirdidir. Yəni bu uşaq, bu mənim 25 illik pedaqoji təcrübəmdə mən çox şagirdlərlə rastlaşmışam, çox istedadlı şagirdlərim olub. Amma Nuray qədər götürümlü, onunla dərs keçmək çox maraqlıdır bizə, özünə də uşağın çox maraqlıdır. Belə bir şagirdim hələ ki olmamışdır. Mən arzu edirəm ki, Nuray gələcəkdə böyük səhnələrdə həm vokal ifaçısı kimi, həm də skripka ifaçısı kimi özünü göstərsin. Mən çox sevinirəm, skripka çalıram və bəli, mənim yadımda da qalxırdım pləkanları, sonra qalxırdım, səbirsizlənirdim ki, skripka çalacağım, skripka çalacağım və mən çox sevirəm skripkanı, hər gün də üzərimdə işləyirəm ki, mən mənim başımı oca eləyim. Yəni, çox sevirəm skripka dərsini. Nuray skripka dərsindən çıxıb yollandı digər dərsə. Belə balaca olmağına baxmayaraq, bunları necə çatdırırsan gün ərzində? Yəni, böyüklər heç çatdıra bilmir, sən gün ərzində hər günün belə keçirsən, necə çatdırırsan bunları? Əslində, onu heç mən də bilməm necə çatdırıram. Allah onu mənə elə yaradır ki, mən hər şey eləyə biləm, həm dərslərimi eləyə biləm, həm gördüyünüz kimi bayaqları göstərdim, skripka ifa eləyə biləm, həm vokal ifa eləyirəm. Çox yaxşıdır mənim üçün. Yəni, bilməm, nəsələsə çatdıram, o yaxşıdır mənim üçün, çatdıra bilməm. Mənə də öyrədə bilərsən. Bu günlərim bir bacarığı göstər, mənə də öyrət. Günnaz xanım, Nuray bir neçə musiqi alətlərinlə məşğuldur, dərs alır. Eləcə də sizin yanınıza gəlir bir müddətdir. Siz bir onun müəlliməsi olaraq nə tövsiyə edərdiniz? Yəni, gələcəyini necə görürsünüz? Nuray nəinki vokal sənəti ilə, həmçinin də skripkada çalmağı öyrənir. Onun çox gözəl müəllimləri var. Və fortepiano ilə də məşğul oldu. Bir neçə alətlə məşğul olmaqla yanaşı valideynləri qərar gəldilər ki, vokal sənəti ilə də məşğul olsun. Bu Nuray ancaq musiqi sənətində, musiqi ifaçılığında yeni bir addımı olacaq və mən belə tövsiyə edərdim ki, Nuray bu sənətlə də məşğul olsa, onun daha geniş inkişaf eləməyinə səbəb ola bilər. Vokal sənətində də istedadı var, çünki ümumiyyətlə musiqi istedadı çox böyükdür. Və mən Nuraya, onun böyük gələcəyinə inanıram. Ay Nuray, müəlliməni də dinlədim, belə deyim, məharətlərini də gördüm. Necə deyirlər, 5 barmağında 5 məharət var, maşallah. Səndə bir dillər var ki, gəl görəsən, onu mən gördüm.
sən özün ümumiyyətcə gələcəyini necə görürsən? Hansı sənət daha çox sənə yaxındır? Hansını seçə bilərsən? Ulduzluq sənin üçün nə deməkdir? Məsələn üçün mən düzün deyim ki, mən aslında çox bu bütün sənətlərini sevirəm. Skripkanı sevirəm, piyanonu sevirəm və elə də vokal da sevirəm. Yəni mən bəli, bəzi müğənnilər var ki, 3 dənə şey bacarır, amma birini seçir. Mən sizə elə üçünü də işləyəcəm. Həm skripkanı çalacağam, oxuyacağam. Həm elə bir ki, məsələn üçün üç birində də, yəni skripka çalacağım, oxuyacağım, mən piyano çalıb oxuyacağım, yəni bunları eləyəcəm. Yəni birini seçməyəcəksən? Deyir, olmaz. Yəni mən istəmirəm, mən niyə gözəl ifa edirəm, gözəl çalıram və gözəl oxuyuram. Ona görə də istəyirəm ki, elə üçünü də eləyim. Dağdaşından uçmurum, küsmüşəm, barışmıram, hamıdan gözəl mənim, lakin heç danışmıram. Mən gülüm, gülüzüm, belə heç zaması olmaz. Çox da gül, yaxşı gülüm səsin, dartırsan özünü, sənə çətin doğru axına. Bir də onlar bir səhvət olmasın. Çıxdı gün gül ayandı, hər tərəf ol boyandı. Dərdim məni çağlan, yanarda qalandı. Mən gülüm gülüzüm, belə heç zaman olmaz. Mənim kimi gözəlim, belə sevməmək olmaz. Dərsdən sonra Dənizlə Nuray yollandılar növbəti məkana. Bugün isə Nuray bizim üçün pizza bişirəcək. Özü dediyi kimi də bacarır. Bəli, çox sevirəm. Anan kömək eləyir sənə? Arada bir hə olur, amma özüm məsəl üçün maraq doğmuşam pizza bişirməyə. Həm evdə atam axşamları acanda yumurta vururam atama, qeşə yumurta pomidoru deyə bilirəm. Aş da bişirə bilirəm. Aş bişirə bilirsən? Onu kim öyrədir sənə? Onu anamdan gözüm, elə bir anam eləmir gözümün qabanda. Sadəcə anam uzaqda eləyəndə mən oradan gözüm biri buruq kimi gəlib, baxıb gözlərinin içinə sürdüm. Elimiz apis onu. Bugün pizzanı tək özüm pişirəcəksən, yoxsa yenə kömək olacaqsən? Hey, özüm tək pişirəcəm, çəkimə xoşdurəm. Xəmiri özüm yoğurmuşsan? Bəli, özüm yoğurdum, bəli, hazır elədim, yoğurdum. Aydındır, aydındır. Bişir baxaq. Acımışam Nuray. Elə bir şey ki, dağda olsun yeyim. Bax, səhərdən səninlə gəzirik, hər yerə getdik. Çokolata, mami, mami, ay, mami, mami, mami. Deskucho, mi, mami, mami. Deskucho, mi, mami, mami. Mi garaso, dos palabras, mi garaso. Garaso, garaso. Tu me ves, tu me ves. Mama, mi, mami, tu ves. Mi cielo, mi luna, mi única patrona. Pizzamızı düzəltdik və indi səhərə qoyuruq, təbii ki, pişməyə qoyuruq. Tadam! Aparıq pizzamızı pişirməyə. Həmə çox tatlıdır bir dərdə, hər şey. Bəlkə belə ayrı-ayrıqda yiyək? Olar. Olar? Və hətta deyim ki, birazdan mən nuggets deyəcəm, amma siz görməyəcəksiniz. Pizzamız da hazır oldu, yiyəcək onu. Mən onun valideynlərinə bir iki sualım var, sualım anlamaq istəyirəm. Nurayın belə bir qabiliyyətə malik olduğunu nə zaman hiss elədiniz? Nurayımızın istedadı belədir ki, Allahdan gələn bir istedaddır və 2 yaşından artıq bir ruzə verdi, bəli. Buyur, Əkbər, sən danış bu barədə. Mən də salamlayıram əziz lider tamaşaçılarımızı. Sizə də təşəkkürümü bildirirəm. Bax, bu günləri vaxt ayırıb lider maqazini zəhmət çəkir. Zəhmətkeş komanda. Nuray da heç hər zaman biz zəhmətkeş ailə olmuşuq və hər kəsə bunu arzulayıram ki, zəhmətlə qazanılan pul, zəhmətlə qazanılan, necə deyərlər, uğur hər şeydən üstündür və hər şeydən şirindir. Qarşımızda bir şirin tort da var. Niyə görə də bu tort, Nuray? Səbəbi var, tort. Bəli, çünki bu gün Aygün Kazımovanın ad günüdür. Biz onu ürəkdən təbrik edirik. Happy birthday to you. Happy birthday to you. Happy birthday, happy birthday. Aygün xanım. Happy birthday to you. Ad gününüz mübarək. 100 yaşayın və hər zaman səhnəmizdə olun. Neçə belə illərə çıxasınız, Aygün xanım? Mən sizi çox istəyirəm, öpürəm, barmanı basıram və arzularınız həyata keçsin. Aygün xanım bu yaxınlarda deyəndə
keçən il Nuraya dəstək oldu və öz mahnısını təqdim elədi ki, Nuray ifa eləsin. Nuray Bahar qızı olmuşdu 2017-ci ilin rəsmi Bahar qızı idi. Nuray, gələcəkdə Agün Kazımova kimi diva olmaq istəyirsən? Bu divadır da artıq. Yoxsa artıq özü diva kimi görürsən sən? Artıq diva kimi görürəm, amma mən bəli. Çox adam deyib ki, bəli sən Agün Kazımovaya oxşursan. Nuray, gələcəkdə kimə bənzəmək istəyirsən? Özümə bənzəmək istəyirəm. Çünki məsəl üçün hərənin öz yolu var. Məsəl üçün mən belə gedirəm, mən belə başqaları belə gedir, başqaları belə. Yəni mən o yola gedəmərəm, mən də onlar bu yola gedəməzdə. Çünki məsəl üçün oyunda polislər gedir, məsəl üçün o məsəl üçün burdan belə gəlirlər. Bax burdan belə gəlirlər, sən də belə gəlirsən. Bu yola girə bilməzsən, avariya ola bilər, olardı, ola bilər. Çünki toxuşmuşdu. Tıxtıq xanım tamaşasında oynayırdı Nuray, orada Şaxta babanın bir sözü var. Nuray Tıxtıq xanımdır, qar qız olmaq istəyir. Sonda Şaxta baba ilə görüşür və Şaxta baba gözəl bir söz deyir ki, Tıxtıq xanım, sən belə gözəlsən, özün kimi qal, dəyişmə. Yəni qar qız olmaq ehtiyac yoxdur. Və çox xoşuma gəlir onun. Sən belə çox istəyirlər, sən belə tanınırsan. Nuray, hansısa tədbirlərdə iştirak etdiyin zaman elə olubmu ki, özündən böyüklər səni qısqanıb, sənin səhnən olduğu zamanı olduğu zaman sənə belə deyim də imkan yaratmayıblar sən səhnəyə çıxasan? Xeyr, olmayıb. Çünki mən həmişə hər kəsi əzizləmişəm, çox istəyirəm və onlar da mən necə onları çox istəyirəm, onlar da məni çox istəyirlər. Həmişə biz onları yol açmışıq, onlar da bizə yol açmışıq. Nuray, səncə səni qısqananlar var? Səncə səni rəqib görən yoxdur özünə? Qısqançlıqlar o təbii də olur. Rəqabət olmalıdır. Əziz tamaşaçılar, görün Nuray mənim başıma nə oynatıb. Mən haralara gəlib çıxmışam. Nuray, bu nədir burada? Bunlar! Ən sevdiyim şeydir. Toçun, gözünü yanında elə bilirsən ki, dəniz qırağındasın. Aha, sən dənizi sevirsən? Bəli, çox sevirəm, üzməyi sevirəm. Amma yenə də dəniz olmasa da belə qumları ləzzətli. Bəs mən dənizi? Bəli, çox sevirəm, durdum. Bugünkü geyimimə görə Lady Şarım dükanlarına dərin təşəkkürümü bildirirəm. Saçlarıma görə studiyada işləyən Elnura, makyajıma görə isə Bəsti xanıma dərin təşəkkürümü bildirirəm. Tamaşaçılarımız, bugünkü verilişimiz sona çatdı. Veriliş bitər bitməz, şəxsi səhifəmdə canlı yayım açacağım və sizin fikirləriniz mənim üçün çox maraqlıdır.
və şəxsi fikirlərinizi paylaşa bilərsiniz. Bundan sonraki verilişlərimizdə, rubrikalarımızda kimi görmək istəyirsinizsə, mənə yaza bilərsiniz. Düz bir həftə sonra Lider Magazində yenidən görüşünüzə gələcək. Hələlik.